Allah, ya Rabbel alemin, senden isteğim var. Nedir? Yəqinimdən muğayət ol. Ne mənada? Adam bəzi vaxtlar bir şey 100% bilir, yəqini var. Ama bir müddət sonra şəkkə düşür. Bəzi etiqadı mövzularda görsəm, bir ila, belə deyək də, inanclı insanlar, imanlı insanlar bir müddət sonra şəkkə düşür. Dürənəcə şəkkə deyil, düşür şəkkə. Burada deyirsən ki, o səhih bir məindəki yəqini. Allah qoyma, yəqinim şəkkə çevrilsin. Yəqinimdən muayyət ol. İmkan vermə şəkk gəlsin o tərəf. Və bir də maraqlı hədis deyə bilərəm orada sizə. Çox maraqlı hədisdir. Əmirül müminindəndir. Lə təcəalü ilməkum cəhlə və yəqinəkum şəkkə. Elminizi nadanlığa, yəqininizi şəkkə döndərməyin. Məsumun sözünə bak. Elminizi nadanlığa, yəqininizi şəkkə döndərməyin. Ne zaman döner yəqin şəkkə? Məsum davamında buyurur, İzə əlimtum fə'milu. Elə ki, bildiniz, bildiklərimiz ki var, 100% bilirsiniz, Allahdandır, ilahi buyruqdur, onları icra eləməyə başlayın. Əks təqdirdə yəqininiz şəkkə çevrilər. Bilikləriniz, elmləriniz nadanlığa çevrilər. Bu xətərdir. Bəzi oxlar biz dəqiq bilirik bunu. 100% bilirik. Amma o qədər ki əməl eləmirik, bədəli ağır olur. Bədəli bu olur ki, yəqinimiz şəkkə çevrilir bir müddətdən sonra. Təəssüf, bir müddətdən sonra düşürük şəkkə o etiqadımızla bağlı. Şəkdən sonra nə olur? Şəkdə pis bir şey daha get-gedə insanı uzaqlaşdırır da əməldən. Ona görə bir məsələ də budur ki, məsum buyurur ki, İlahi və Rəbbim, niyə? Mənim yəqinimdən muğayət ol, imkan vermə ki, şəkkən olsun, çevrilsin. Şəkkə çevrilsin. Və yəqinin şəkkə çevrilməyin amillərindən biri budur. 100% bildiyin ilahi buyruğa əməl etməmək bir müddətdən sonra bədəli ağırdır. Düşəcəksən şəkkə. Düşəcəksən şəkkə o vaxt. Ola bilər bir insan bir neçə ildir səhv bir şeyi düz bilir. Səhv bir şey deyir, neçə ildir düz bilir. Özü də elə düz bilir ki, 100%-dir. O qədər 100% arxayın olub ki, araşdırmaq da istəməyib. Burada deyir ki, səhih, səhih, bimə indəkə yəqini, ilahi və Rəbbim, mənim Allahım, bəli bəşər, nə istəyirsən? İlahi və Rəbbim, öz elminlə yəqinimi doğrult. Öz lütfünlə, elminlə yəqinimi nə? Doğrult. Yəni, düzə yəqin tapım. Nəinki? Səhv bir şeyə yəqin tapın. Bəzi vaxtlar səhv bir şeyi 100% düz bilirik. Məsum burada dua edir ki, yox Allahım, o deməklə ünvan bizə işarə edir ki, yəni belə yaşayanda, belə dualar edir. İlahi, bizə kömək ol. Bizə kömək ol ki, biz həqiqətlərə yəqin tapaq, yalanlara yəqin tapmayaq. Biz düzə yəqin tapaq, səhvə yəqin tapmayaq. İlahi, ya Rəbbəl aləmin, öz lütfünlə, öz elminlə yəqinimi doğrult. Bu da gözəl cümlələrdən biridir ki, yəni bu duanı gələk eləyək. Hərdən də bəzi şeylər ki, düz bilirik, deyər ki, biraz araşdıraq. Araşdıraq, görək, bəlkə səhvdir bilirik. Bəlkə səhvdir. Düzdür. Bəlkə düz deyil, bunu araşdırmağa deyər. Bəzi vaxtlar insanın yanlış əxlaqi bir zehniyyəti olur. Bəzi mövzularda əxlaqi yanlış zehniyyətlərimiz var. Yanlış. Yaxşı, səhv bilirik. Məsələn, elə bilirik ki, ixlas budur ki, həmişə gizli eləyəsən. Aşkar önünü ixlas deyil. Bəzi vaxtlar, vəzifən budur ki, aşkar iş görəsən. Əl-ləzilə yunfiquna ənvaləhum billeyli və nəhar sırrən və əlaniyə. Mən bəzi bəndələrim var, həm gizlində, həm aşkarda. Aşkara deyil Allah-u Teala. Bəzi vaxtlar, sən aşkar görməsən işi. O da ixlasdır. Düzdür. O da ixlasdır. O deməkdir ki, o ixlasdır. Bəzi vaxtlar yanlış əxlaqı zehniyyətlərimiz olur. Bəzi vaxtlar batil düşüncələrimiz olur. İlahi, yanlış əxlaqı zehniyyətimi, batil düşüncələrimi, hazırda, harada boşluğun varsa, öz qüdrətünlə islah elə. Vəstəslə, islah elə. Yəni, səndən məni islah etməni rica edirəm, ya Rəbbəl aləmin. Özün düzətməm, zehniyyətimi, yanlış fikirlərimi, batil düşüncələrimi, boşluqlarımı özün doldur. Allahım,
Bəzi vaxtlar bizim bir boşluğumuz olur, bizim bir yanlış təfəkkürümüz olur, yanlış bir zehniyyətimiz olur ki, o imkan vermir ki, biz mənəvi yolda ucalaq. Ona görə həmişə yerimizdə addımlayırıq. Görürsən, 20 il ibadət edir, hələ bir yerə gəlib çıxa bilmirik. Niyə? Bir səhvimiz var ki, 20 ildir oynayır, özümüzdə xəbəri yoxdur. Ona görə deyir, vəstəsli. Dilə, o boşluq nədirsə onu doldur. O nə səhvsə onu düzəld. Onu mənə bir yoluna izah ver. Əlimdən tut. Dost göndər, ustad göndər. İbrətli bir hadisə. Hər hansı bir situasiyayla. Mənə anlat, anlat səhvimi. Başa düşüm ki, mən 10 ildir bunu səhv edirəm. Vəstəsli. Və bu çox mühüm məsələdir. Çox əhəmiyyətli məsələdir. Çox mühüm və əhəmiyyətli məsələdir. İnsan bilsin, səhv hardadır. Ona görə gəlir, Allaha da belə bir duamız olsun bizim. Baxın, ilahi, ya Rəbbəl aləmin. Bəzi mövzular var. Mənim üçün çox əhəmiyyətlidir, amma xəbərim yoxdur. Bilsəydim, o eləyərdim. Bəzi səhvlərim var ki, bir ömür deyirəm, amma xəbərim yoxdur. Amma çox əhəmiyyətlidir. Onlarda mən agah eləm. Və eyni zamanda agah eləyən üçün əlimdən tutapar. Ya, bu məsələni dua eləyir həmişə. İlahi, onlara ki, mənim ehtiyacım var, özümün xəbəri yoxdur, onlardan mənə agah elə. Çünki o çox əhəmiyyətli bir şeydir.